Tarixdə bugün nələr baş verib? Sonuncu görüntümüzü izləyin. İyunun 12-si Ümumdünya Uşaq Əməyinə Qarşı Mübarizə Günüdür. Beynəlxalq Əmək Təşkilatı ilk dəfə Ümumdünya Uşaq Əməyinə Qarşı Mübarizə Gününü 2002-ci ildə qeyd edib. Təşkilatın hədəfi diqqətin həmin problemə yönəldilməsi və onun ləğvinə nail olmaqdır. Son məlumatlara görə dünyada 5-17 yaş arası işləyən uşaqların sayı 218 milyon təşkil edir. Onların 73 milyon nəfəri təhlükəli şəraitdə çalışır. Uşaqlardan bir çoxu məktəbə getməkdən, lazımlı qidalanma və qulluqdan məhrum. Uşaq əməyinə qarşı mübarizə problemləri ilə əlaqədar məlumatlılığın artırılması və ictimaiyyətin səfərbərliyi məqsədi ilə hər il hökumət və ictimai təşkilatlar tərəfindən müxtəlif kütləvi tədbirlər həyata keçirilir, rəsm sərgiləri, sayt təqdimatları, idman yarışları, uşaq bayramları, tamaşalar, informasiya kampaniyaları təşkil olunur. Bugün təkcə Azərbaycanın deyil, bütöv türk dünyasının böyük yazıçısı İsa Muğanna'nın doğum günüdür. Onun haqqında dünya şöhrətli yazıçı Çingiz Aytmatov, bizim hamımız İsa Muğanna'dan təsirlənmişik və öyrənmişik deyib. İsa Hüseynov 1928-ci ildə Axsafa rayonunda dünyaya gəlib. O, Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə qəbul olunub. Təhsilini xalq yazıçısı Mehdi Hüseyninin məsləhəti ilə Moskvada Maksim Qorki adına Ədəbiyyat İnstitutunda davam etdirib. İsa Muğanna 1948-ci ildən ədəbi fəaliyyətə başlayıb, bir müddət sonra isə kitabları nəşr olmağa başlayıb. Bir-birinin ardınca Bizim Qızlar, Dan Ulduzu, Hekayələr, Yanar Ürək, Saz, Məhşər, İdeal, Türfə və digər kitablarını oxucularına təqdim edib. Müasir Azərbaycan ədəbiyyatının parlaq simalarından olan İsa Muğanna öz yaradıcılığı ilə milli bədii fikrin zənginləşməsində mühüm rol oynayıb. O, xalq yazıçısı fəxri adına orden və medallara, dövlət mükafatına layiq görülüb. Görkəmli yazıçı 2014-cü ildə vəfat edib. Bugün xalq artisti Hacıbaba Bağırovun doğum tarixidir. Bağırov Hacıbaba Ağarızaoğlu 1932-ci ildə Bakıda anadan olub. 1947-ci ildə orta məktəbi bitirdikdən sonra teatr olan böyük həvəsi onu Azərbaycan Dövlət Akademik Dram Teatrının nəzdindəki aktyor studiyasına gətirib çıxarıb. 1950-ci ildə Lənkəran Dövlət Dram Teatrında ilk müstəqil yaradıcılığı fəaliyyətinə başlayıb. 1960-cı ildə Cəfər Cabarlı adına Gəncə Dövlət Dram Teatrının aktyor truppasına qəbul olunub. Bu kollektivdə Fuad, Şahsuvar, Rəşid kimi müxtəlif səpkili rollar oynayıb. Hacıbaba Bağırovun teatrla yanaşı kino sahəsində də fəaliyyəti uğurlu olub. Ulduzda Möhsün, Mehmanda Arif, Onun Bəlalı Sevgisində Qaraxalov, Alma Almaya Bənzərdə Məmmədəli, Şirbalanın Məhəbbətində Şirbala rolları kino həvəsiyyələri tərəfindən maraqla qarşılanıb. Aktyor 2001-ci ildə Bankir adaxlı tamaşasına görə Qızıl Dərviş mükafatına layiq görülüb. Respublikanın əməkdar artisti, Azərbaycan Canın xalq artisti fəxri adlarına layiq görülüb. Hacıbaba Bağırov 2006-cı ildə vəfat edib. Nə istəyirsən eləyim, Sərç? İstəyirsən, lan, texnikoma girib, Sərç. İstəyirsən, lan, bazarı bağlatdırım, Sərç. Necədir, Sərç, hə? Neynirsən elə özün üçün? Mənə dəxli yoxdur. Bugün həmçinin Azərbaycan kino aktrisası, xoreoqrafı və pedaqoqu Leyla Şıxlinskayanın doğum günüdür. Leyla Fərrux qızı Şıxlinskaya 1947-ci ilin bu günündə Moskvada anadan olub. Aktrisa Arşın Malalan filmində Gülçöhrənin yadda qalan obrazını yaradıb. Pedaqoq və xoreoqraf kimi SSR-nin gimnastika üzrə olimpiya yığmaları ilə işləyib. Uzun illər Moskvada Böyük Teatrın xoreoqrafiya məktəbində müəllimlik edib. Leyla Şıxlinskaya həm də Azərbaycanın xoreoqrafiya və balet sənətinin tarixi və inkişafı mövzusunda 100-dən çox elmi məqalənin müəllifidir. 1987-ci ildə sənətşünaslıq elmləri namizədi, daha sonra isə sənətşünaslıq elmləri doktoru elmi dərəcələrinə layiq görülüb. 1993-cü ildə Azərbaycanın əməkdar artisti fəxri adına, daha sonra isə xalq artisti fəxri adına layiq görülüb.